Xanımlar, baxın, bizə belə Türkiyənin dəstəri gəlibdir. Demək, belə qısa şortikli var. Dizdən yuxarı şortiklidir. Və dizdən biraz aşağı düşən modelimiz var. Baxın, belə bir şeydir. Bu da dizdən biraz aşağı düşür. Və bunları belə sizə açıq şəkildə də göstərmək istəyirəm. Baxın, parçası çox qəşəngdir. Və gözəl bir parçası var. Və bu da bunun şortikidir, cibli bir modeldir. Çox qəşəngdir, yəni yay üçün ev geyimi. Gözəl mallardır bunlar. Ölçü 2, 3, 4 XL-dir. Baxın, bu da belə bir modeldir. Bu da bunun belə şortikidir. Bu da cibli bir modeldir. Bunları açıq şəkildə sizlər üçün çəkilişini edəcəm. Baxarsınız rahat şəkildə, baxın. Bir də belə bir model var. Şortiki də belədir. Parça çox qəşəngdir. Yəni yay üçün çox rahat bir parçası var. Gəlin belə də göstərim sizə. Baxın. Bu da bu modeldir.